Bu yaxınlarda həmkarımdır, mən bunu deməliyəm. İctimai televiziyanın aparıcısı çox normal bir cümlə qurmuşdu. Kontekstdən çıxardıb onu başqa cür təqdim edin və linç eləmək, illərin aparıcısı, kifayət qədər peşəkar, kifayət qədər işini bilən, yəni gərək ədalətlə danışasın, həm təhsili yerində olan, zövqü yerində olan, ağlı yerində olan bir insandır. Sözünlə danışığını bilən adamdır. Heç nədən bu adam linç olundu. Və təəssüf ki, bəzi həmkarlarımız müdafiə eləmək istəmədilər, amma halbuki müdafiə eləmək lazım idi. Yəni, olan da 25 ildə, 20 ildə yetişdirdiyimiz bir kadrdır, hə? Üzür istəyirəm. Bir aparıcını bax beləcə buraxdıq, sosial şəbəkə linç eləsin, bitirdik. Bax budur. Axı o aparıcını yetişdirmək üçün nə qədər vaxt lazımdır?